Zengezur dağ silsiləsinin qərbə doğru uzanan vadilərində təbiət heç bir gözəlliyinə sirgəməyib. Naxçıvanın bu ecazkar göşəsində təbiət bütün fəsillərdə gözəldi. Batabat. Təbiəti gözəl, meşələri ecazkar, çeşmələri gör sulu, bulaqları buz sulu, gülü çiçəyi şəfa mənbəyi olan səfalı yaylaq. Batabat dağlarının gözəllikləri insana təkcə psixoloji rahatlıq vermir. Buranın havası, suyu, bitkiləri belə şəfa mənbəyidir. Təbiətin bu gözəl yerində insan ruhən də, cismən də rahatlıq tapır.